Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün Azərbaycan iqtisadı haqqında danışacaq. Qonağım professor, iqtisadçı, ekspert Qubad İbadoğludur. Qubad müəllim, xoş gəlmişsiniz. Xoş gününüzə gələk. Sami Şərifovun manatla bağlı açıqlaması cəmiyyət arasında çox böyük müzakirələrə səbəb oldu. Sizin buna münasibətiniz? Əvvəla qeyd edeyim ki, yəni iqtisadi baxımdan məntiqli bir açıqlama idi. Yəni Sami Şərifov çatdırmaq istəyirdi ki, Azərbaycana valyuta çox gəlir. Əslində, Azərbaycan valyuta ixracatını artıranda son nəticədə manat möhkəmlənməlidir. Amma manatın möhkəmlənməsi Azərbaycanın qeyri-neft sektorunun inkişafında müəyyən çətinliklər yaradır. Yəni, bunu çatdırmaq istəmişdi və bunu da ondan izah eləmişdi ki, demək, möhkəmlənən manat son nəticədə ithalı stimullaşdırır, Azərbaycan bazarını cəlb edici eləyir. Sadəcə olaraq bu vəziyyətdən çıxış yolu barəsində heç nə deməmişdi. Yəni, təklifi nədən ibarətdir və Azərbaycanda deyək ki, bu proses nə qədər neqativdir, nə qədər pozitivdir, ümumiyyətlə, nə dərəcədə bizim indiki deyək ki, iqtisadiyyatın tələblərinə, çağırışlarına bu cavab verir, təəssüflər olsun ki, onunla bağlı bir fikir ifadə eləməmişdi və eyni zamanda bu vəziyyəti dəyişmək üçün də təklifləri səsləndirməmişdi. Amma biz iqtisadçılar bu prosesi uzun müddət izləyirik və mən sizə deyim ki, bu illəri Azərbaycanda idxal əvvəlki illə müqayisədə xeyli artıbdır. Yəni, demək olar ki, son illər ərzində ilk dəfə olaraq Azərbaycanda idxalın həcmi 10 milyard dollar səviyyəsinə çatır. Yəni, söhbət 2018-ci ilin yekunlarına gözlənilən nəticədən gedir. Və idxalın artımı o deməkdir ki, ölkədən valyuta çıxır və ölkəyə xarici mallar gəlir. Və bu xarici malların təbii ki, ucuz olması, xarici malların deyək ki, keyfiyyətli olması yerli istehsalın burada fəaliyyət imkanlarını sıxışdırır. Yəni, yerli istehsal bir növ xarici mallarla rəqabətdə uduzurlar və son nəticədə bu da qeyri-neft sektorunun inkişafına mənfi təsir göstərir və qeyri-neft sektorunun inkişafına mənfi təsir həm də özünü qeyri-neft ixracatında əks etdirir. Əslində, aparılan siyasət ondan ibarət idi ki, Azərbaycanda idxalı əvəz eləyən yerli istehsal yaradılmalı idi və idxal getdikcə Azərbaycanda azalmalı idi. Yəni, 2015-ci ildə belə bir siyasəti elan etmişlər. Hətta mən deyim ki, devalvasiya olanda da devalvasiya qərarını bundan əsaslandırırdılar ki, devalvasiya imkan verəcək ki, biz yerli istehsalçıları daha yaxşı qoruyaq, onların mənafiyini müdafiə eləyək və eyni zamanda idxal əvəz eləyən də ki, yerli bir istehsal sektorunu formalaşdırıb inkişaf elətdirək və nəticədə həm də ixracatın diversifikasiyasına nail olaq. Amma bu proseslər getmədi, əksinə proseslər getdi. Ölkədə İdxalın həcmi artdı, yerli istehsalın deyək ki, ixracat potensialı aşağı düşdü və eyni zamanda kifayət qədər mən deyərdim ki, ölkədən valyuta çıxarılmasına bu səbəb oldu. Çünki bugünlər əgər il ərzində 10 milyard dolları idxaldan söhbət gedirsə, deməli 10 milyard dolları malın arxasında da o qədər valyuta olubdur. Əlavə də ki, bizim indi aylıq hesablamalarımız göstərir ki, aylar üzrə dövlət neft fondunun valyuta bazarında satışı çoxalıb. Məsələn, deyək ki, noyabr ayındakı göstərici oktyabrdan çoxdur, oktyabr ayındakı göstərici sentyabrdan çoxdur. Çox güman ki, dekabr ayındakı göstərici də bu aydan çox olacaq, yəni ki, keçən aydan çox olacaq. Və eyni zamanda bu il bütövlükdə valyuta satışı da əvvəlki ilə müqayisədə xeyli artıbdır. Və bu, onu göstərir ki, ölkədə hələ də, deyək ki, milli iqtisadiyyatın qurulması istiqamətində problemlər var. Yəni, Azərbaycan iqtisadiyyatı yenə də xarici faktorlardan asılıdır, yenə də xarici valyuta iqtisadiyyatda əsas ödəniş vasitəsidir, yenə də iqtisadiyyatın ehtiyaclarını ödəmək üçün biz xaricdən idxal mallarını ölkəyə gətirilməsinə məcburuq. Büdcə qəbul olundu. Büdcədəki bölgələr sizi qane etdi mi? Bilirsiniz, bu büdcə əslində əvvəlki illərdən fərqli olmalıydı, çünki bu büdcə qəbul olmamışdan əvvəl hələ ötən ilin deməli, müzakirələrindən çıxan nəticələrə görə fiskal qaydalar hazırlanmalı idi və belə bir qaydaları büdcə sistemi haqqında qanunvericilikdə dəyişiklik eləməklə bu ilin yayında təsdiq etdilər. Bu, yeni qaydaların hazırlanan ilk büdcədir. Söhbət 2019-cu ilin büdcəsindən gedir. Amma 2019-cu ilin büdcəsinin ümumi xərcləri təbii ki, əsasən formalaşmalı idi qeyri-neft sektorundan, amma təəssüflər olsun ki, bütövlükdə büdcənin 60% qədər vəsaiti, yəni 13 milyard 700 milyon manatı növbəti ildə yalnız birbaşa olaraq neft sektorundan daxil olmalar hesabına formalaşacaq. Yəni, bu neft pullarının daha çox xərclənməsi deməkdir. Büdcə adından çox bunu belə ifadə eləsə daha düzgün olardı.
Və neft pullarının xərclənməsi də əslində daha səmərəli, daha ədalətli həyata keçirilə bilər, amma büdcə bunu göstərir ki, neft pullarını necə bölüşdürürlər, hansı sektor ondan nə qədər pay götürür. Bu ilki bölgü də əvvəlki illərdə olduğu kimi ədalətsizdir. Məsələn, mən hesabını aparmışdım ki, əgər büdcəni hər 100 manata bölsək, onda hər 100 manatdan 6 qəpiyə ekologiya, 50 qəpiyə elmə, amma 39 manat 90 qəpiyə isə tikintiyə gedəcək. Təbii ki, tikintinin belə böyük pay götürməsi büdcədən, ölkədə korrupsiya potensialının çox olmasından və korrupsiyanların fəaliyyət imkanlarının daha da genişlənməsindən gedir. Bu bizi qane edə bilməz və biz həm büdcənin gəlirlərinin formasında neftdən asılıqdan narahatçılıq keçiririk, həm də ki, büdcə xərcləmələrindəki qeyri-effektiv və səmərəsiz, əsassız bölgü də təbii ki, büdcə vəsaitlərindən istifadənin tövbətə götürəndə rasional istifadənin təmin edilməsində problemlər yaradır. Şərq tərəfdaşlığı forumunda Ermənistanın təriflənməsinə belə bir reaksiya vermişsiniz ki, elə bildim ki, Qarabağı yenidən itirdik. Siz elə gəlmir ki, bu cür tədbirlərdə iştirak etmədən, bu cür tədbirlərə qarşı soyuq münasibətdə biz nəinki Qarabağı, ümumiyyətlə Azərbaycanı itiririk? Azərbaycanın nüfuz baxımından itiririk. Azərbaycan hər dəfə belə tədbirlərə hakimiyyət olaraq qatılmayanda və öz mövqeyini orada ifadə eləməyəndə və yaxud da Azərbaycana qarşı səslənmiş fikirlərə deyək ki, öz münasibətini bildirib, arqumentli cavablar verməyincə Azərbaycan demək olar ki, beynəlxalq arenada həm imicini körüyür, həm də ki, nüfuzunu itirir. Yəni, o mənada razıyam sizlə Azərbaycan itirməkdə davam eləyir. Amma Qarabağın itirilməsi, bilirsiniz ki, Qarabağ de jure Azərbaycanın ərazisidir və de facto ermənilər ona nəzarət eləyir. Amma mən ondan narahatçılıq keçirdim ki, belə gedərsə bir zamanlar artıq biz Qarabağı de jure də itirə bilərik. Ona görə belə bir məyusluğumu bölüşdüm və həqiqətən mən orada çox pərişan oldum. Çünki ermənilərin yalnız azadlıq və demokratiya sahəsindəki son nailiyyətləri deyil, həm də ermənilərin bir mədəni xalq olması, deyək ki, inqilabı həyata keçirərkən bir dənə şüşə də olsun sındırılmaması, eyni zamanda seçkini azad və ədalətli təşkil etməsi təbii ki, ermənilər haqqında həm də o fikrin formalaşmasına şərait yaradır ki, bu xalq, bu millət daha belə deyək ki, mədənidir, bu işləri daha belə sivil qaydada həyata keçirməyi bacarır. Yəni, bu təbii ki, bizim əleyhimizə istifadə olunan əsas arqumentlərdən biri ola bilər və yetiksə buna çevrilir. Digər bir narahatçılıq ondan ibarətdir ki, ola bilər ki, sabahları eyni şeylər Qarabağda təkrarlansın. Yəni, Qarabağda da bir inqilab olsun, Qarabağda da bir demokratik seçki, azad ədalətli seçkilər keçirilsin və son nəticədə bu Qarabağa olan diqqətin artmasına gətirib çıxararlar. Qarabağın müstəqilliyi, onun müstəqilliyinin tanınması istiqamətində dünyanın bir çox ölkələrinin deyək ki, mövqələrinə təsir göstərə bilər. Bilirsiniz ki, dünyada da vahid standart yoxdur, ikili siyasət var. Ölkələr təbii ki, bu prosesdə çalışırlar ki, daha sivil olan, daha çox onlarla eyni dəyərləri bölüşən dövlətlərin mövqələrini müdafiə eləsinlər. Yəni, mənim bundan bir narahatçılığım yarandı. Digər bir tərəfdən də indi Ermənistanın yeni formalaşmış hakimiyyəti hansı addımlar atacaq, o da maraqlıdır və ola bilər ki, sabahlar bu hakimiyyət elə bir addımlar atsın ki, deyək ki, Rusiya kimi böyük bir dövlətin maraqlarına zidd olsun. O zaman Rusiyanın Ermənistana hər hansı bir müdaxiləsi olarsa, hər hansı bir deyək ki, təzyiq olarsa, bu Ermənistanın daha da populyarlaşmasına, daha cəlb edici olmasına gətirib çıxara bilər. Çünki belə halda görsənən ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatları və Avropa Ermənistanın maraqların qorunması istiqamətində daha çox səy göstərəcəklər və bu Ermənistan elə bil ki, bunu bir haqq edir. Çünki indiki nəticələri ilə bu qənaətə gəlmək olur və mən bu baxımdan hər üç məsələni fikirləşəndə, bu istiqamətdə gedən prosesləri düşünüb analiz eləyəndə belə qənaətə gəldim ki, Azərbaycanda dəyişiklər olmazsa, demokratik proseslər başlamazsa, eyni zamanda bu quruculuq tez bir zamanda başa çatmazsa, o zaman Azərbaycan beynəlxalq səviyyədə onsuz da itirilmiş nüfuzlarını daha da körləyəcək və Azərbaycanın haqlı mövqeyini deyil, ermənilərin haqsız mövqeyini beynəlxalq birlik müdafiə eləyə bilər. Bu
Ona görə Azərbaycan da bu islahatlara getməlidir. Həm siyasi islahatlara, demokratik institutların quruculuğu istiqamətində, iqtisadi islahatlara, azadlıq, fərdi, eyni zamanda iqtisadi azadlıqların təminatı sahəsində dəyişiklər olmalıdır. Təəssüf olsun ki, son zamanlar biz bunun əksini görürük. Hətta daha çox monopollaşma, daha çox korrupsiya, daha çox oliqarxlaşma gedir, xüsusilə də iqtisadi sektorda və bu həm də Azərbaycanın bütövlükdə idarə edilməsi ilə bağlıdır, demokratiya məsələləri ilə bağlıdır, cəmiyyət məsələləri ilə bağlıdır. Bu da çox ciddi şəkildə ölkəni inkişafdan geri saxlayır. Və ölkədəki qapalı bir cəmiyyət, yəni ki, azadlıqların məhdudiyyəti, fərdi olaraq insanların öz fikirlərini ifadə etmək sahəsindəki problemləri və bütövlükdə belə götürəndə qapalı cəmiyyət onu deməyə əsas verir ki, Azərbaycandakı mövcud hakimiyyət yalnız ölkənin iqtisadi cəhətdən inkişafdan saxlamayıb, yalnız belə deyək ki, siyasi reformaları tormozlamayıb və eyni zamanda insanları inkişafdan saxlayıb. Çünki bu günləri insanların ümumiyyətlə bir qismi həbs xanalardadır və onların da arasında günahsızlar çoxdur. Onlar ümumiyyətlə texniki tərəqqinin heç bir nəticələrinə çıxış əldə edə bilmirlər. Digər bir istiqamətdən, hətta həbsxanada olmayıb, azadlıqda olan insanların da açıq cəmiyyət olmadığına görə, azad mətbuat olmadığına görə, onlar inkişafdan geri qalırlar. Yəni, bütün dünya çox sürətlə inkişaf edir. Yeni sosial-iqtisadi tərəqqiyə çıxış imkanları qazanır. Çünki orada açıq cəmiyyət var. Orada, deyək ki, insanların həyatı, rifahı daha yaxşıdır, təhlükəsizliyi üçün təminatlar var. Bizdə rifah göstəriciləri pisləşir, cəmiyyət qapalı. Və eyni zamanda bu cəmiyyətdə insanların beyninə təsir göstərən, təfəkkürünə təsir göstərən bütün mətbuat da dövlətin nəzarətində, hakimiyyətin nəzarətində. Ya belə olanda da təbii ki, Azərbaycan insanı, deyək ki, Azərbaycandakı orta insanın inkişaf səviyyəsi, söhbət onun elmli olmasından getmir, söhbət onun deyək ki, hansısa bir kitab, dəftər və yaxud da jurnal oxumasından getmir, söhbət ondan gedir ki, onun dünya görüşü, onun təfəkkürü, onun deyək ki, müasir bilikləri belə gedərsə azala bilər və bu da Azərbaycanda həm də insan faktoru problemini yarada bilər və bu o zamana kimi davam edə bilər ki, ölkədə qapalı cəmiyyətdən biz açıq cəmiyyətə keçidi təmin edə bilək. Xarici İşlər Nazirimizin Vətəndaş Cəmiyyəti Forumunda iştirak etməməsinin sizcə əsas səbəbi nə idi? Çox maraqlı bir yanaşma oldu. Yəni, mən düşünmürdüm ki, bu qədər Xarici İşlər Nazirliyi belə qeyri-diplomatik və hətta biraz da dərinə geçsək, qeyri-etik hərəkətlərlə məşğul olsun. Məsələ bundan ibarətdir ki, əvvəl Xarici İşlər Nazirliyi müraciət edir ki, bəs niyə başqa ölkələrə dəvət vermişsiniz, bizə etməmişsiniz və biz də bu tədbirdə iştirak eləmək istəyirik. Və vətəndaş cəmiyyətini səfərbər edirlər və ki, Xarici İşlər Nazirliyinə dəvət gəlməməsi məsələsini siz də müdafiə eləyin və siz də qarşı tərəfə qınayın ki, Xarici İşlər Nazirliyinə niyə başqa ölkələrdən ayrırsınız, Azərbaycana dəvət göndərmirsiniz. Və bundan sonra Azərbaycan vətəndaş cəmiyyəti də səfərbər olunur, özü mövqü qoyur ortalığa, Xarici İşlər Nazirliyi dəvət alır. Dəvət alır, amma dəvəti verən tərəflər də bunu belə izah edirlər ki, biz ötən ildə dəvət göndərmişik Xarici İşlər Nazirliyinə, amma heç bir nümayəndə iştirak eləmədi. Hətta dövlət, belə deyək ki, departament səviyyəsində də bir təmsilçilik olmadı. Bu ildə baxmayaraq ki, sonradan dəvət gəldi, amma Xarici İşlər Nazirliyi bu tədbirə qatılmadı. Ola bilər Xarici İşlər Nazirliyinin vaxtı yoxdur, nazir müavinlərinin müəyyən proqramları var, amma heç olmasa bir departament rəhbərini göndərmək olardı ki, orada iştirak eləsin. Hətta mən sizə deyim ki, elə Belarusdan da gələnlər var idi və Belarusda təmsilçilik departament rəhbərliyi səviyyəsində idi. Amma Ermənistanın Xarici İşlər Naziri, Gürcüstanın Xarici İşlər Naziri, eyni zamanda müavini və digər belə ayrı-ayrı ölkələrin deməli xarici siyasətinə başçılıq edən şəxslər bu tədbirə qatılmışdı və həmin paneldə də müzakirələr gedirdi, bütün ölkələrin mövqeyini təqdim etmək imkanları var idi. Hətta Belarus da Avrointeqrasiya istiqamətində kifayət qədər, belə deyim ki, məlumatları bölüşmək imkanı qazanmışdı və bunu da edirdi. Amma bizdən heç kəs olmadığına görə, hətta Azərbaycanın gördüyü işlərlə bağlı, Azərbaycana gedən bu müzakirələrlə əlaqədar, xüsusilə də deyək ki, bilirsiniz, Azərbaycan-Avropa Birliyi arasında bir strateji əməkdaşlıq müqaviləsi artıq müzakirələrin bir mərhələsini bitiribdir. Amma kimsə bundan bağlı məlumat verməlidir. Biz durub vətəndaş cəmiyyəti
Azərbaycan Xarici İşlər Nazirliyinin və Azərbaycan hakimiyyətinin, hökumətinin adına danışa bilmədik. Yəni, bunun üçün bir rəsmi təmsilçilik var idi. Amma təəssüflər olsun ki, Azərbaycan Xarici İşlər Nazirliyi bu prosesə qatılmadı. Səbəbini doğrusu mənə çətin gəlir izah eləmək, amma mən öz fikirlərimi bölüşə bilərəm ki, nədən belə ola bilər? Bu bir fərziyələrdir. Yəni, fərz edirəm ki, adamlar gəlirlər, orada sadəcə olaraq nə danışacaqlarını bilmirlər, çünki bu sahədə etdikləri çox şeylər yox. Bunun bir səbəbi ola bilər. İkinci səbəbi ondan ibarət ola bilər ki, onlar çəkinirlər belə tribunalarda, belə müstəqil debatlarda iştirak eləsin, çünki qorxurlar ki, onlara qarşı olan suallarla rastlaşsınlar və həmin sualların dəqiq cavablandırılmasında aciz qalsınlar və bu da bir başqa səbəb ola bilər. Hərəkətinizin idarə heyətinin üzvü Hüseyn Məlikin həbsi barədə nə düşünürsünüz? Qanunsuzdur, ədalətsizdir, həm insani baxımdan, həm hüquqi baxımdan mən bunu deyim ki, qınayıram. Çünki hüquqi baxımdan Hüseyn Məlik heç bir qanunu pozmayıbdır və Hüseyn Məlik sadəcə olaraq öz fikrini Facebook səhifələrində ifadə edibdir, özünün düşüncələrini orada bölüşübdür və bugün Azərbaycanın mövcud qanunverici ona görə həbs nəzərdə tutmur. Digər bir tərəfdən ona görə ədalətsizdir ki, yəni bu insan olaraq bir humanizmi baxımdan ki, Hüseyn Məlikin xəstəliyi var, ürək əməliyyatından çıxıbdı. Eyni zamanda Hüseyn Məlik birinci dərəcəli şəkər xəstəsidir. Bütün bunlardan əlavə nəzər almaq lazımdır ki, Hüseyn bəy həm də Azərbaycan Milli Azadlıq Hərəkatının sıralarında uzun müddət fəaliyyət göstərib və eyni zamanda Azərbaycan ordusunun sıralarında Qarabağda döyüşlərdə iştirak edibdir. Amma təəssüflər olsun ki, bunların heç biri nəzərə alınmadı və qeyri-qanuni olaraq, ədalətsiz olaraq Hüseyn bəy həbs atıldı və biz təbii ki, bunu qınayırıq, pisləyirik şiddətlə və hesab edirik ki, Azərbaycan hakimiyyəti Hüseyn bəyi təcili olaraq həbsdən çıxarmalıdır. Çünki sabahları baş verə biləcək bir hadisənin məsuliyyəti yalnız və yalnız bu hakimiyyətin üzərinə düşür. Çünki bu adamın səhhətində problem var. İndiki halda bu şərtlərlə onun həbsxanada saxlanılması hesab edirəm ki, onun həyatı üçün təhlükədir. Gürcüstanda problemli kreditlərin silinməsi vəd olundu. Necə düşünürsünüz? Azərbaycanda bu problemi necə həll eləmək olar? Biz dəfələrlə təkliflərimizi vermişik. Yəni, şəxsən mən hesab edirəm ki, müəyyən müflisləşmə haqqında qanun olmalıdır. Fiziki şəxslərin müflisləşməsinə imkan verilməlidir. Onlar üçün müəyyən bir güzəşli paketlər təqdim olunmalıdır. 5 ildən, 10 ildən möhlət götürməlidirlər və bu kreditlərin qaytarılması məsələsində bir yanaşmadır. Digər bir tərəfdən mümkündür ki, ümumiyyətlə, hökumət müəyyən məbləğdən yuxarı olan kreditlərin ki, faizlərini və yaxud da əsas borclarını alsınlar, amma həmin məbləğdən aşağı olan kreditlər üçün də olan faizləri silsin. Çox təəssüf olsun ki, nə bunu, nə də onu etməyib Azərbaycan hakimiyyəti indiyə qədər də sadəcə olaraq gözləmə mövqeyi tutur ki, görə ki, nə dəyişəcək, necə dəyişəcək, amma hər şey pisliyə dəyişir. Yəni, banklarda təbii ki, bu borclar getdikcə artır, faiz borcları artır, kreditli problemli kreditlər artır, yəni bu da Azərbaycan iqtisadiyyatına, xüsusilə də maliyyə bank sektoruna mənfi təsir göstərir. Valyuta dəyişmə məntəqələrinin açılacağı söz verilsə də, ortalıqda real bir iş yoxdur. Haqlısınız, belə bir elan vermişlər və mənim də diqqətimdədir ki, yenidən valyuta dəyişmə məntəqələrinin fəaliyyətini bərpa eləmək istəyir. Əslində buna ehtiyac var, çünki ölkəyə turistlər gəlir və bu turistlərin əsas valyutaları Azərbaycan manatına çevirmək və digər istiqamətlərdə ehtiyaclarını ödəmək üçün daha yaxşı xidmət göstərmək üçün, eyni zamanda bu xidməti istənilən ərazidə həyata keçirmək üçün bir vasitə idi. Amma təəssüflər olsun ki, buna da baxmayaraq ki, müzakirələr olsa da buna da dəstək olmadı və siyasi dəstək qazanmadığına görə o ideya reallaşmadı. Bakı Dövlət Universitetinin rektoru Abil Məhərəmov barədə danışaq. Onun var dövləti ortalığa çıxdı və belə deyək, dövlətdən maliyyələşən ali məktəbin rektorunun bu qədər mal mülkü olması iqtisadiyyata hansı zərbə vurur? Bilirsiniz, iqtisadiyyata korrupsiyonerlərin hamısı zərbə vurur. Balacası da, böyüyü də. Mən az korrupsiya qurşanmışam, bu birisi çox. Mənim oğurluqlarım azdır, başqasınınki çoxdur. Bu məntiqlə yanaşmaq düzgün deyil. İqtisadiyyat təmiz olmalıdır. İnsanlar da, idarəçilər də şəffaf olmalıdır, hesabatlı olmalıdır. Təbii ki, orada istifadə olunan vəsaitlər Azərbaycan vətəndaşlarının, tələbələrinin, ailələrinin vəsaitləridir. Ən çox maliyyə oradan qazanır Bakı Dövlət Universiteti.
Dövlət büdcəsinin elə də böyük orada töhfəsi yoxdur. Amma bu günləri o vəsaitləri ödəyən şəxslərin də universitet qarşısında bir tələbləri olmalı idi. Təəssüf olsun ki, bu sistem Azərbaycanda işləmir və universitet rəhbərliyi də o vəsaitlərin bir qismini biznesə yönəldiyi, bir qismini deyək ki, digər istiqamətlərdə fəaliyyətlərlə çalışır ki, təyinatından yararlı yayındırsın və eyni problemi biz Bakı Dövlət Universitetində gördük. Hesab edirəm ki, bundan Azərbaycan hakimiyyəti dərslər çıxarmalıdır. Çoxları düşünür ki, bu problemlərin yaşanması universitetlərin hesabat verməməsindən irəli gəlir. Siz necə düşünürsünüz? Mən də elə düşünürəm. Hər halda bir vacib məsələ hesabatlıq məsələsi. Məsələn, mən hal-hazırda ABŞ-ın Rutgers Universitetində işləyirəm. Rutgers Universitetində mənim fəaliyyət göstərdiyim qısa bir müddətdə mən prezidentindən də hesabat almışam, dekanından da hesabat almışam. Yəni, onlar bunu təqdim edirlər dövrü olaraq və öz əməkdaşlarını məlumatlandırırlar. Həm də ictimaiyyətə məlumat verirlər, hesabat verirlər. Azərbaycanda nə daxili hesabatlıq, nə də ki, xarici hesabatlıq sistemi universitet səviyyəsində demək olar ki, qurulmayıbdır. Və sonda çoxlarını maraqlandıran sual, devalvasiya olacaqmı? Yaxın zamanlarda belə bir gözləntim yoxdur, amma manatın məzənnəsinin ucuzlaşmasını gözləməyə dəyər. Ola bilər ki, devalvasiya ilə birdən-birə 20%-30% səviyyəsində baş verməsin, amma biz onu müşahidə edə bilərik ki, kiçik dəyişikliklərlə, yəni aşağı faizlərlə manat dollara nisbətən dəyərini itirməsi gələn üçün gözlənilir. Təşəkkür edirəm, vaxt ayırıb suallarınızı cavab verdiniz. Siz də sağ olun, mən də sizə təşəkkür edirəm ki, mənə şərait yaradırsınız, öz fikirlərimi hörmətli dinləyicilərlə bölüşə bilirik. Çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Professor Qubad İbadoğlu idi. Sağ olun, salamat qalın.